qısa müddətdə birləşib bu rejimə yox deməsə, bir dağın Qarabağı azad edə bilməyəcək. Azərbaycan Xalq Hərəkatında Bakının azad olunmasının 101 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbirdə partiya sədrləri, siyasət və ictimaiyyət nümayəndələri, həmçinin jurnalistlər iştirak ediblər. Tədbirdə çıxış edən sabiq müdafiə naziri Rəhim Qaziyev gündəm məsələlərinə toxunaraq xalqa çağırış edib. Dövlətçiliyimiz təhlükədədir. Ərazi bütövlüyümüz təhlükədədir. Ana boğazımızın namusu karta qoyulubdur. Qısa müddətdə birləşib bu rejimə yox deməsə, bir dağın Qarabağı azad edə bilməyəcək. Mən çox üzr istəyirəm sizdən. Bəlkə də kimisə fırsatı gəlməz mənim danışığım. Amma mən danışdığım sözün hesabatını verirəm. Nə işçisən də öləm, nə narkoman da öləm, çoxun təsir altında qızışıb söz deyəm. Mən bütün bura yığışan qardaş bazılarımızın hər birini gələn dəfə yüz görmək istəyirəm. Gecə gündüz biz təbliğat aparmalıyıq. Gecə gündüz toparlanmalıyıq və Azərbaycan xalqını bu faziyədən qurtarmaqdan ötürü Allahdan aşağı bir qüdrət var. Bu xalqın özünün ayağa durması və bir günləri gedən oyunlara gündən günə təsəvvür edin, gündən günə saatlar ki, millətin başını qatmaqdan ötürü uşaq bu oyunu oynayırlar. Ağırız, ayaz olsun. Hansı nazirinizin altını qaldırırsan milyar çıxır onlar. Sən uşaq pulunu verib vermə, qazını çörək ala bilmədiyin üçün. Özünü yandırır. Belə bir ölkədə nədən danışmalılar? Biz nəyi danışmalı, nəyi müzakirə edirik ki, günləri bizim hər şeyimiz qatıq olur. Çox xahiş edirəm sizdən. Hər bir kəs. Ay, bu filan kəs bizə lider olsun. Ay, filan qardaşım. Bir millətin özü bu ideya bizim liderimiz. Rejimdən azad olmaq, işgal altında olan torpaqlarımızı azad demək. Müstəqil, demokratik, balalarımızın, nəvələrimizin yaşaya biləcəyi gözəl bir məkana sahib olmaq. Mən buradan üzümü tuturam Rusiyadakı qeyrətli kişilərə. Ora gedənlərin heç biri bacarıqsız adam deyil. Kimsə onlar bacarıqsız adam olsaydı, xarici ölkədə bitkə çörək qazanıb, onda böyük hissəsini bura göndərməzdilər. Orada da Allaha çox şükür, biz böyük uğurlar qazanmağa başlamışıq. Və indi Rusiyada dalbadal 3-4 dənə biz faciənin qarşısını aldıq, ermənilərin bizə qarşı törətdilər. Birinci, keçənlərlə bizi üzrə qoymaq istədilər. Şükür Allaha, onda təbliğat güclərini millət toparlandı. Ondan sonra Megafonu, ki erməni, Dağlıq Qarabağı erməni Respublikası kimi elan eləmişdi reklamında, onları məcburlərlə diz götürdülər. Və nəhayət, axırıncı bizim Elvin qardaşımızın uğuru.